Yeni Zelandiyada COVID-19'un delta ştamı yayılmaqda davam edir. Virus artıq Auckland şəhərinin hüdudlarından kənara çıxıb. Ölkənin baş naziri Jacinda Ardern Auckland ətrafındakı regionlarda məhdudiyyətlərin 5 gün müddətində sərtləşdirilməsinə qərar verib. Bundan əlavə, noyabrın 1-dən etibarən Yeni Zelandiyaya gələn əcnəbi vətəndaşlardan tam vaksinasiyanı təsdiq edən sənəd tələb ediləcək. Böyük Britaniya hökuməti isə qırmızı siyahıya əlavə edilmiş ölkələrin sayını 54-dən 9-a endirmək niyyətindədir. Siyahıdan çıxarılacaq ölkələr arasında Braziliya, Meksika və Cənubi Afrika Respublikası da var. Qeyd edək ki, qırmızı siyahdakı ölkələrdən Böyük Britaniyaya gələn şəxslər 10 gün müddətinə öz hesablarına oteldə karantinə alınırlar. Tam vaksin olunmuş Britaniya vətəndaşlarının səfərdən sonra özlərini təcrid etmələrinə də ehtiyac qalmayacaq. Bu arada alimlər COVID-19'un yeni mutasiyalarının hava damcı yoluyla virusun ilkin variantından daha sürətlə yayıldığını müəyyən ediblər. Bu barədə New York Times qəzeti Amerika Birləşmiş Ştatlarının Milli Səhiyyə İnstitutuna istinadən məlumat yayıb. Tədqiqatın nəticələrindən çıxış edərək, institutun alimləri insanların sıx olduğu yerlərdə hətta peyvənd edilmiş şəxslərə də tibbi maska taxmağı tövsiyə edirlər. Xavər Əliyeva, Sabir Bilalov, Xəbərlər.